Həmişə pul xərcləyəndə cibimizdən nəsə gedir deyə biraz kədərlənirik. Amma kəşbək kartları sanki bizə eybi yoxdur. Götür bu 5-10 manatı, get özünə bir fincan çay al deyib təsəlli verir. Bəs bu sistem hardan peyda olub? Gəlin kəşbəkin tarixinə bir yerdə baxaq. Hər şey 1890-cı illərdə yaşıl markalarla başladı. Kəşbəkin babası sayılan bu sistem hələ internet və plastik kartlar yox ikən yaranıb. Amerikada Sperry and Hutchison adlı bir şirkət dükanlara yaşıl markalar, stikerlər satmağa başladı. Sən dükandan alış-veriş edirdin, satıcı da sənə pulunun müqabilində bu markalardan verirdi. İnsanlar o markaları dəftərlərə yapışdırıb yığırdılar. Sonra o dolu dəftərləri aparıb ya mikserə ya da ütüyə dəyişirdilər. Yəni kəşbək o vaxt ütübək idi. Təsəvvür edin, o vaxt insanlar bu yaşıl markaları o qədər sevirdilər ki, 1960-cı illərdə bu şirkət Amerika poçtundan daha çox marka çap edirdi. Bu, tarixin ən böyük sadiqlik proqramı idi. İnsanlar illərlə səbirlə o yapışqanlı markaları yığıb, evlərinə pulsuz televizor və ya paltaryuyan maşın aparanda keçirdikləri o hissi düşünün. Əsl inqilabı isə 1986-cı ildə Discover kart etdi. O vaxta qədər kartlar sadəcə borc almaq üçün idi və illik haqqı çox baha idi. Discover isə çıxıb dedi ki, mən həm sizdən illik haqq almayacam, həm də xərclədiyiniz pulun bir hissəsini sizə nağd qaytaracam. Digər banklar əvvəlcə onlara güldülər. Dedilər ki, pulu niyə geri verək ki? Bu nə məntiqdir? Amma millət bu kartlara elə hücum çəkdi ki, digər banklar məcbur qalıb, yaxşı, biz də veririk deməyə başladılar. Discover Financial Service bazara girəndən sonra artıq oyun dəyişdi. İnsanlar ilk dəfə hiss etdilər ki, bankla münasibət təkcə borc üzərindən qurulmur. Mən səndən alıram, sən də mənə biraz qaytarırsan. 2000-ci illərdə onlayn alış-veriş saytları yarandı və kəşbək də rəqəmsallaşdı. Xüsusi kəşbək saytları yarandı. Sən sayta daxil olub, oradan mağazaya keçid edirsən və alış-veriş etdiyin məbləğin bir hissəsi sənə geri qayıdır. Maraqlıdır ki, kəşbək terimini ilk vaxtlar heç də kartlarla bağlı deyildi. Bu sadəcə mağazaların müştərini geri qaytarmaq üçün istifadə etdiyi bir jest idi. Amma 1986-cı ildə Discover kartı bunu rəqəmsallaşdırdı və xərclədikcə qazanmaq fəlsəfəsini bir həyat tərzinə çevirdi. Bugün kəşbək artıq sadəcə bir bonus deyil, bir oyun kimidir. Müasir alıcı artıq sadəcə müştəri deyil, o bir strategdir. Hansı marketdə hansı kartın keçdiyini, harada daha çox qənimət qazanacağını bilən yeni nəsil alıcılar yetişib. Bu, pulu idarə etməyin ən əyləncəli yoludur. İnsanlar artıq kart seçəndə faizləri hesablayır. Bu kartla market, o kartla yanacaq, digərini isə geyim üçün istifadə edəcəm. Kəşbək ağıllı istifadə ediləndə faydalıdır. Sadəcə xərclərin üçün istifadə edirsənsə, əladır. Kəşbək tarixi bizə bir şey göstərir. İnsanlar pulu sevir. Amma daha çox geri qaytarılan pulu sevirlər. Bəs sizin ən sevimli kəşbək kartınız hansıdır?